Salam dostlar, mən Rəsul Zəyev. Bu gün sizlerle secondary table və embedded entities mövzularına keçsəcəyik. İlk öncə secondary table-dan başlamaq istəyirəm. Nədir, nə üçün istifadə olunur, ona baxaq. Burada mən hazır yazmışam istifadəsini. Secondary table bir entity klassının id property-lərinin bazamızda bir neçə ayrı-ayrı -ayr tablolar altında mapping edilməsini istəyirsə, bu annotation-dan istifadə eləyəcək. Burada yəni birdən çox table istifadə oluna bilər və öz növbəsində hər bir Iı, property üzərində column annotasiyasında hansı table-da olacağını həmin orda table bərabər deyərək uyğun table-ı göstərməli. Gəlin ə, indi bunun nəticəsinə baxaq. Çaşırdığımızda gördüyünüz kimi uyğun olaraq nəticəmiz bu formada olacaqdır. İndi isə gəlin keçidəlar embed və embedl annotasiyalarının istifadəsinə. Embed sizə bir sözsüz Saint Spring-dən də tanış gələ bilər. Biz əgər bir sinfi digər sinifə embed olunacaqsa, içində tutulacaqsa, onsuz və Entity annotasiyası əvəzinə Embeddable verməliyik. Məsələn, burada PersonAddress sinfində mən bunu başqa bir sinifə embed edəcəyim üçün bu sinifdə e, Entity əvəzinə Embeddable verməliydi. Və öz növbəsində bu sinifi tutan bizim e, digər embedable sinifimizdən embeded olunacaq sinifdə həmin sinifimizin referansını tuturuq və üzərinə embeded yazaraq bunun embed olduğuunu göstərdik. Məsələn biz burada person adresimiz embedable olan obyektimizi doldurduq və bizim personumuza set elədik. Bunu çaşdırdığımızda gəlin görək nəticə necə olacaq. Çaşdırdığımızda isə gördünüz kimi bunların hamısı məlumatlar bir table-da tutuldu. Yəni bu embedable üçün ayrıca bir table bizdə yaradılır. Burada digər bir şey, attribute override, bunu mən komment almışdım. Attribute override-sə bizdə tutaq ki, biz bu embedable PersonAddress klassımızı başqa bir yerdə yenə istifadə, başqa bir sinifdə yenə embed eləmək istəyiriksə, istifadə eləmək istəyirsə Burda ola bilər ki, biz onun məsələn street name və country tutaq ki, hər hansı kolumların adlarını dəyişmək istəyirik, başqa formada mapping eləmək istəyirik. Bu bir dənə olduqda sadəcə attribute override istifadə edə bilərsiniz. Ancaq bir neçə olduqda alt-altı attribute override yazmaq olmaz, bunları bir attribute override yazıb value içərisində verməlisiniz. Mən indi burada person içərisində yenə bunu yazmıram. Tutaq ki, təsəvvür edək, Factor-də bunu istifadə edəndə bu formada yazdıqda yenə Factor Table-ında da mapping olunacaq. Sadəcə olaraq street name və burdakı street name və country property-ləri Factor Address və Factor Country şəklində mapping olunacaq. Bugünkü dərsimizdən də bu qədər. Gələn dərsdə görüşənərik.